kimdi? Aa, bu kimdi? Kaynanamadım. Buna bak sen al. Bu sen şu andı. Ben. Danışmana inanmıyorum. Nenesi bütün gün evde ben pisliyir ki köyümden ocağa atıp gitmişim. O birce saat gez gelse ben o dil bilmediğim ölkede şahımı paltarını yapıp şahımı götürüp evden çıkacaktım. Anam da yanımdaydı şahımı götürüp evden çıkacaktım. Yaxşı onda uşaqlarını elə insanın yanında necə qoymuşsan? Neyinməli? Uşaqlara pisliy eləmir. Özü itfat uşağa el kaldırmır. O uşağa pisliy eləmir. Uşağa yaxşıydı. Mən pisliydim ama uşağa yaxşıydı. Ne eləyirsə ona anası eləyir. Mənim atam rəhmətə getmişdi. Anası gəlib yas yerində deyir ki, mən onları boşadıb uşağı elindən alıb özüm baxacağım. Sizin kadının məqsədi nədir? Hamınızı boşadır, uşaqlara baxır. Yəqin orada bir sığınacaq açmaq istəyir. Gəlin girib o evə, düzdür. Bəli, düzdür. Alo. Elçindir. Bəli, bəli. Həyat yoldaşın studiyadadır. Eşidirəm, xoş gəlirəm xanım. Həyat yoldaşınız studiyadadır, deyir uşaqlarım əlimdən alınır. Xoş gəlirəm xanım. Mən əvvəlcə sizə bir söz deyim, mən sizin... Çox baxırsınız, çox yaxşı. Çox baxırlar, bir gün nərdə axtaracaqlar da. Baxırlar, nəticə çıxarmırlar. Neçə, bunu sizə eşitdirəcəm, deyən, deyən. Nə dediniz? Mən balamın canından deyirəm, evi yığ məndən, mən onun üstünə təkəm duranda ki, evi yığ. Mənim unvalid uşağım var, operasiyalı uşağım var. Mənə deyib ki, yığ məndən, Xoşqədəm xanım 4000 manata uşağı alıb verir. Yəni demək istəyirsən ki, evi təmizdə deyəndə səni mənlə şantaj eləyib. Sonra da deyibdi ki, 4000 manata uşağımı alacaq. Allah, nə deyim, ay Allah, mən nə deyim. Amma o deyib, oradan mikrofon götür. O qız deyib o söz. Getdilər Azərbaycana, məhkəmə, ora yazmaq, bura yazmaq. Əksin o insan mənə deyib ki, sən Xoşqədəmə çıxanda mən 4000 verib o söhbəti bağlayacağım, o uşağı ala bilməyəsən. Mənə birdən iki kim bu pulu verib gətirsinlər, bir elə indi bəzi uşaqlarımız var, kömək zad eləyir yarada, onlara verəcəyim, gətirin, gətirin, görüm haradadır. Mənə 4000-im olsa uşağımı götürüb gələrdim, uşağımı onun yanında qoymazdım. Bəli. Mən danışıram, xaç deyirəm, onun səsindən mən bu beynimizə getdim. Və mən onun, bax o, 3 dənə video göndərdim, o 3 dənə video eşəm, bir 10 dənə videosu var. Birinci ili o insan getdi, mənim birinci üzr istəyirəm, birinci uşağım olanda, Azərbaycanda olanda, nənəsi gəldi, onu apardı da, dedi ki, Elçini gətirəcəm bura, Elçin məndən üzr istəyək, bunları buradan götürüb aparacaq. Dedim, gedirsin, birinci uşaqla biz qutaraq. Nə dalından adam getdi, nə qoydum, nə gələ. Anasının sinəsi deyək, əmisi deyək, atasının sağlığında da çox düşdülər, qayıtlar. Qardaş, bir dəqiqə deyən, ay Elçin, hər şeyi qoy kənara. Bu ana deyin, uşağı ver. Yedi gəlin hamısı eyni. Yedi gəlin çıxartmışsınız, ey o evdə. Hamıya ya nə təmizdir, ya dəli dadı vurub evdən çıxarır. Yetdi gəlin, yetdi gəlin gedib. Ay qardaş, cəmaat birin tapıb evlənə bilmir. Hanım, o yetdi gəlin gedibsə... ...deyirsən, ayıb deyilmi? Bunlar belə kişidir, arvaqdan sağlar küçələrə. Şimdi... Bazen hər söz gözləmir. Ay Allah, mənim səsim... Bunlardan hər söz çıxardı, hər söz deyil. Ay qardaş, bir dəqiqə deyən, ay qardaş, ay qardaş, tutaq ki, bu qadın əri bilib, böyüyü bilib, sənə bir dənə sirrini etibar eləyib. Ayıb deyilmi kişi sən o sirri bütün dünyaya? O, oturardı mənim yanımda. Mən... Məcbur deyil oturma. Sən bilmirdin ki, özündən 20 yaş kiçik alanda səni qoyub gedəcək. Bə...
Sen kızın yaşta kızla niye aile qurursan? Hə? 20 yaş, 20 yaş özündən kiçik senin kızın yaşdadır. Kızın. Hoşgeldin hanım. Kızım yaşlandısa da ben onu zorla almamışam. Ben ona da nişan koyup gelende benim fikrim kurtarmadı. Zorla almayabilirsin ama o evlilikte bir utanmadın yani. Bir ona bir... Mikrofon ay kızım. Mən o insan mənə qaçırdığı günü 4 saat, 5 saat o insanı ağlamışam ki, sənə ailə olmayacağım. Məni qaytar. Anası da, bacısı da qabağımı kəsib ki, sən bura gəlmirsən, səhəb pis ad deyəcəklər, getmə, gəlmirsən, burada otur. Zorlandı da. Bəli, zorlandı. Xoşluqla olmayıb da ailə. Ay Allah, konkret zordur da. Dəhşət. Bu işlərin güllələnmə kəsmək lazımdır. Konkret o cinayət işidir, onun kəsmək lazımdır. Videoların hamısı vurmadı. Bildiğin çəkdiklərini sonra kime yığdırmışsan? Yaxşı, o videonu mənə yığdırıb. Necə? O çəkdirdiyi videoları, dağınıq videoların hamısını qayıdıb mənə yığdırıb. Hamısını yığan mən idim. O uşağı saxlayan mən idim. O uşağı 5 ildir böyüdən kim idi? Nətər yəni, niyə yığırdın videonu? O dağıdıb, o çəkdikləri yoxdur videolar, sizə də göndərdiyi videolar. Onun hamısını qayıdıb mənə yığdırıbdı. O xadimə gətirib o evi yığdırtmayıbdı ki, mənə yığdırdı. Özü çəkib göz sübut olaraq saxlayır. Aaa. Bəli, güya mən natəmizəm, mən uşağa baxmıram. Uşağın videosu da var, şəkilləri də var. Hamısını sizə göstərəcəm, görün mən uşağa necə baxırdım. Xoş qədəm xanım. O şəlalə gedəndə şəlalənin arxasından da videolarını çəkib qardaşına göndərib ki, saxlamır. Mən Allahım da olsun. O birisi qardaş, yox bu, gedib qardaşının evində Şəlalənin evini videosunu çəkir. Şəlalənin evin videosunda qardaşlarına yollayır ki, təmiz deyirlər. Şəlalə təmiz deyil, Fərdə təmiz deyil, bu iki qardaş təmizdir. Ay qardaş, siz neçə dəfə ailə qurmuşsunuz? Mən bir dəfə. Bu 7 gəlin söhbəti nədir? Hamısı onların qondarması. Yalan deyir, qondarma deyil. Azərbaycanda bir qardaşı var, 3 dəfə, 4 dəfə o ailə qurub. Rusiyadakı Elşən Şəlalənin yoldaşı, Şəlalə onun ikinci yoldaşıdır. Bu insan özü də Rusiyada, Zaksı da kəbinli, kimlənsə ailəliydi, bilmirəm, vətəndaşlıq almağa yoxsa gecəkdən, özü Rusiyada kəbinlidir. Rusiyada nigahı var idi. O nigahı ola səndən evlənir. Bəli, qeyri-rəsmi olaraq da məndən evlənir. O deyir, vətəndaşlıq almaq üçün evlənmişdim, amma mən o insana deyir... İndi sən qeyri-rəsmi nigahdır da? Bəli, qeyri-rəsmi nigahdır. Rəsmi nigah valiyə-qaliyadır. Bəli, rəsmi nigah valiyə-qaliyadır kimsə. Mən gözümü, mənim gözümü var, necə verir? Mənə səs vermək lazım. Mənə bircə dəqiqə, yarımca dəqiqə. Bu verilişdə hansısa bir neqativ məsələni saqqız kimi aylarlə çeynəyən cəmiyyət niyə burada deyilən bu boyda ismarışı yardımda saxlamır? Qızlarınızı pulla satırsınız birbaşa, bunun adı pulla satmaqdır. Bu adamların dükkanı var, maddi imkanları var, filan var. Və övladlarınızı satmışsınız, bu da axırı. Və bu günlər o bir qız dediyə orada ailib bayılan anam bilsin ki, mən özüm getmişəm Türkiyəyə ötən həftələrdə. Bax, bu məsələdə də birbaşa valideynləriniz günahkardır. İntiqam, nə qədər gözəl yerə toxundun sən ki, baxırlar. Lazım olan şeyi götürmürlər, biz nətər, məsələ odur. Mən inanırsınız, mən sizə açıq deyim, otur qızım, mən sizə bir şey deyim. Bunu bizim rəhbərliyimiz də bilir. Mən sən axtarıram kimi, ailəm qədər sevdiyim, övladlarım qədər sevdiyim bir projəyə elə elədilər ki, o keçən ildən bu ilə qədər, bu uşaqlar zatı, o yardımlar filan, mən iyrəndim öz işimdən və mən açıq sizə deyim ki, mən belə an gözləyirəm ki, anında deyim ki, vidalaşıram, gedək. Çünki o qədər adiləşdirdilər, o qədər bu projəni adiləşdirdilər, o qədər, yəni siz götürürsünüz bu boyda əziyyət çəkdiyimi kimlənsə, nə bilim, nəsə oldu buradan bir şey götürdü, müqayisəsi öz yerində, sonra heç bu boyda işlərdən yazmayıb, xırda olur da, işdə səhv də olur. Təbii ki, hər bir işdə mükəmməl yox. İş varsa səhv də var. Onlar aydın deyə, üzr istəyirəm. Onlar aydın deyə, amma burada ki, bunlar bu şey nümunə götürürlər. Yazsa mən 13-ci deyirəm ki, ay qardaş, erkən nigahlara yox. Uşaqlarınıza təhsil verin. Hər gün beynəlxalq təhsil mərkəzini çıxarıram bura. Satmayın uşaqlarınızı. Deyirəm ki, bax, beynəlxalq təhsil mərkəzi var. Atistatın nəticəsi ilə qəbuldur. Qəbul pulunu qabaqçadan almır. Təhsil alıb geri dönəndən sonra ona iş verir.
sonra erken nikaha vermeyin uşaqlarınızı, geçsin, geçsin, kızlarınız oxusun, cahil olmasın. Bir ana, bir kadın cahildirsə, cəmiyyət cahildir. Çünkü o kadın, o ana cəmiyyətə övlad yetiştirir, şəxsiyyət yetiştirir, həkim yetiştirir, müəllim yetiştirir, əsker yetiştirir, ən nəhayət vətəndaş yetiştirir. Etməyin bunu. Cahil ana, cahil. Mən çox üzr istəyirəm. Mənim anam da universitet bitirməyibdi. Bunu analar özünə götürməsin. Elə analar var ki, elə onlar doğularkən savadlıdır. Doğularkən savadlı doğulubdur. Mənim anama deyin, sizə Dostoyevskidən danışacaq, Puşkindən deyəcəkdir, Çexovdan deyəcək. Niyə? Çünki mənim anam kitablar 16 yaşında ailə qurub, amma kitabla yatıb, kitabla durub. Təhsili də yoxdur, universitet bitirməyib. Ama dostlar, siz kızınızı götürürsünüz, bu kızın ne günahı var ki? Özündən 20 yaş büyük kişiye ara verirsiniz. Ne var, ne var, Rusya'da magazin. Erken nikah çok mədəni səslendir, elə bilər yaxşı şeydir. Bu erken nikah zaten değil, bu uşağı satmaq. O konkret cinayet. 15 yaşında, 13 yaşında, 16 yaşında. Yani bu arada seni satıblar 15 yaşında. Pula. Onların dediğinizde geyim kükanları var falan. Deden nenen sen sat. Allah dedene rahmet eylesin. Atam vermek istemirdi sözün açığı. Anam yani veripti. Yani iki günde ben efendim kaldı bilirdi. Bilir ki kınayacaklar ona göre efendim kalmadı da koydurdu. Uşaqlar için Millet Ayten Sonsuz Merkezinin karşısında 10 yıl, 20 yıl, 30 yıl sonra ağlayır. Ağlayır. Deyir ki mən yardım edin. Mənim pulum yoxdur. Mən müalicə istəyirəm. Mən uşaq istəyirəm. 10 il, 20 il, 30 il sonra o uşaq tapan analarım burada göz yaşını sizə göstərirəm neçə ildir. Həqiqətən mi sizin üçün dəyəri yoxdur övladın? Həqiqətən mi siz övladınızı atırsa Rusiyanın hər gün göstərmişəm oradan taliləri. Qızların başına gələnləri. Sərf edən şeylər. Belə olmaz axı.